Bugün Azərbaycanı tanıyaq və tanıdaq şüarı intellekt meydanımıza Şirvan təmsilçilərinin biliyini yoxlayacaq. Tarix və etnografiya. Xüsusi sənəd necə adlanır? Vaxt getməzsin qanunnamə. Təbii ki, bu qanunnamədir, düzdür. Coğrafiya. Coğrafiya. Vaxt dayansın. Dayansın. Mənim fikrimcə bu Quba Xaçmaz İqtisadi Coğrafiya rayonudur. Bu Quba Xaçmaz İqtisadi Coğrafiya rayonudur, tamamilə doğrudur. Olsun tarix və etnografiya. Tarix və etnografiya olsun. Vaxt getməsin, erkən Tunus və yaxud da Kürəraz mədəniyyət dövrü. Erkən Tunus. Düzdür. Bu hansı üsyan idi? Vaxt getməsin, Gəncə üsyanı. Tamamilə doğrudur, Gəncə üsyanı. Növbəti mövzuya keçməliyik. Ümumi. Hansı milli rəqs dövrü müşahidə edilir? Yallı. Yallı. Yallı, düzdür. Gələn həftə yenidən görüşəcəyik və yenidən Azərbaycanı tanıyaq və tanıdaq deyib, bilik meydanımızda maraqlı bilik mübarizəsini izləyəcəyik.